Ənənəvi olaraq Los Angeles'də təşkil edilən 94-cü Oscar mükafatlandırma mərasimi yenə də qırmızı xalı keçidləri ilə diqqət cəlb edib. Xüsusi libaslarda və kostyumlarda göz qamaşdıran məşhurlar pandemiyadan sonra yenidən pərəstişkarlarla görüşməkdən məmnun olduqlarını bildiriblər. Tanınmış aktrisalar Wanda Sykes, Amy Schumer və Regina Hall'un aparıcılıq etdiyi Oscar mərasimi bu dəfə də ilklərlə yadda qalıb. Oscar goes to... Okay, Coda. Belə ki, 10 film arasından qalib seçilən Coda, Lalkar Valideynlərin Övladı, eyni zamanda həm kinoteatrlarda, həm də internetdə yayımlanaraq ən yaxşı film kateqoriyasında Qızıl Heykəlciyə layiq görülən ilk ekran işi olub. Sean Heyderin filmi ssenari adaptasiyası ilə fərqlənməklə yanaşı, aktyor Troy Kotcher'u da Oscarsız qoymayıb. So, what do you think? Kral Richard filmindəki ata roluna görə Will Smith ən yaxşı aktyor adını qazanıb. Ən yaxşı aktrisa nominasiyası uğrunda mübarizədə isə Jessica Chastain qalib çıxıb. Böyük tamaşaçı rəğbəti qazanan Köpəyin Hökümranlığı filminə görə Jane Campion ən yaxşı rejissor nominasiyasında Qızıl Heykəlciyin sahibi olub. Mükafata namizəd olan beynəlxalq filmlər arasında isə Avtomobilimin Sükanı Arxasında adlı ekran işi qalib gəlib. Yaponiyalı rejissor Ryusuke Hamaguchi filmini tanınmış müasir yazıçı Murakami'nin hekayələr toplusu əsasında ekranlaşdırıb. Ən yaxşı tam metrajlı animasiya filmi isə musiqili fantasy janrında çəkilmiş Encanto seçilib. James Bond seriyasından Ölməyə Vaxt Yoxdur filmi isə musiqisi ilə qəlbləri fəth edib. Billie Eilish'in ifasında səslənən mahnı ən yaxşı film musiqisi mükafatını alıb. Mərasimin ən çox mükafat qazanan filmi isə rejissor Denis Villeneuve'in Dune adlı ekran işi olub. Yazıcı Frank Herbert'in eyni adlı romanı əsasında ekranlaşdırılan fantastik film səsə, vizual effektlərə, rəssam işinə, montaj və musiqiyə görə yaradıcı heyətə 6 qızıl heykəlcik qazandırıb. Xavər Zayrova, Mədəniyyət Xəbərləri.